Malatya'nın Doğan şehir rayonunda 4.4 bol cüzünde zelzele olup. RTV'nin haberine göre bu bariyerde Türkiye'nin felaket ve fövqadə halların idare olunması idaresinden bildirilib. Qeyd olunub ki, yerli vaxtla saat 17.43'de baş veren yeraltı təkanların episentri 7.31 km dərinlikdə olub. Təlafat ve dağıntı bariyerdə məlumat verilməyib. Xatırlaş ki, ötən il fevralın 6-sında Ocağı Kahramanmaraş şəhəri olan şiddətli zəlzələr nəticəsində Malatya'da 1393 nəfər ölüb, 10 minə yaxın insan yaralanıb.